Dövlət Torpaq Komitəsinin verdiyi şəhadətnaməyə baxmayaraq, çox güclü məmur qardaşı var Kamil Atakiyev, Dövlət Su Mühafizə Xidmətinin polkovniki də olsun. Ona güvənir, ona arxalanır. Çünki bu qanunları heçə sayan adamın yəqin ki, arxasında çox güclü nüfuzlu bir adam var, kimdirsə məmurdur. Kanalımıza müraciət edən məcburi köçkün İmşil rayonunda məskunlaşmış Qarabağ döyüşçüsü Nazim Ağayev deyir ki, onlara rayon icra hakimiyyətinin sərəncamı ilə verilmiş 140 hektar torpaq sahəsini ismi Atakişiyev adlı şəxsin sahibləndiyini və orada öz heyvanlarını otardığını deyir. Şikayətçi ismi Atakişiyevin vəzifədə olan qardaşı Kamil Atakişiyevə güvənərək bu hərəkətləri etdiyini qeyd edir. Şikayətçi məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən müharibə veteranı Ağayev Nazim Rüstəmoğlu. Bəli. Keçmiş Ağdərə rayonu Mani kənd sakini. Bilirəm ki, hal-hazırda İmişli rayonu. Bəli, hal-hazırda biz İmişli rayonunun Dövlət Torpaq Fondunda yerləşən qışlaqda, 4 nömrəli qışlaqda məskunlaşmışıq, məcburi köçkün 1992-ci ildən. Və əvvəllər də o torpaq, sovet vaxtından da o torpaqlar bizim Ağdərə rayonunun Manik kəndinə aid olan kolxozda təhkim olunmuş torpaqlar olubdur. Bizim də ailəcən, ata-babamız heyvandarlıqla məşğul olduğu üçün biz o kolxozun üzvü olduğuna görə 98-ci ildən kolxoz islahata gedən vaxtdan bu yana biz o torpaqları özəlləşdirib heyvandar təsərrüfatını inkişaf etmək məqsədi ilə ailə təsərrüfatı yaratmışıq. Üç qardaşda və müharibə... Altı qardaşdı, yenə o təsərrüfatda əməyi olan altı qardaşımızdır. O üç qardaşım müharibə veteranıdır, mən özüm də müharibə veteranıyam. İndi sizi narahat edən nədir bu torpaq? Bildirmək istəyirəm ki, biz bu torpaq bizə İmişli rayonu icra həkimiyyətinin sərəncamı olduğuna baxmayaraq, Sərəncam da var. Bəli, 125 nömrəli sərəncamı 21-10-cu ildə verilibdir bu torpaq. Hələ bu vaxtıdır və Dövlət Torpaq Komitəsinin verdiyi şəhadətnaməyə baxmayaraq, yəni bütün müqavilə, İmişli rayonu icra hakimiyyətinin müqaviləsi ilə baxmayaraq, biz İmişli rayonunun Bəzravan kənd sakini və bizdə burada qonşu yataqda, qonşu sahibkarlıqla məşğul olan ismi Atakişiyev, özü də məmurdur, yenə hansısa hansısa baza rəisidir, nə belə deyirlər. İsmi Atakişiyev bizə imkan vermir ki, biz bu torpaqlarda heyvanlarımızı saxlayaq. Yəni, özü 300-400 baş mal alıb gəmişindir, özünüz görürsünüz, sahələr elə-elə gəmişdir. Bıraxır bura, yataq dəfələrlə yataq demişik, gəmişin malın əyağının altında qalıb uçurub, biz dağa gedirik, yayda, qışda gəlirik. Kimə güvənir bu ismi? Bu, deyirlər, bunun çox nüfuzlu məmur qardaşı var, Kamil Atakişiyev, Dövlət Su Mühafizə Xidmətinin polkovniki də olsun, laf yaxşı, onun da xidmətlərinə görə bəlkə də öz nüfuzu olsun, peki. Amma bu qardaşına bir ipini çəkməyə də lazımdır arada bir. Qardaşı burada heç kimə saymır, heç kimə hörmət qoymur. Demək olar ki, bizi buradan siz dağa gedib gəlmişsiniz ki, yerinizi... Öz yerimiz olurlar, bax bu boyda sənədimiz olurlar, gedib icarəyə ayrı yerlərdən yer götürür. Siz dediniz, bildirdiniz ki, bizə dağa getdiniz, gəldiniz ki, yerimizi zəbt edib, pamuğa çıxıb. Bəli, şumluyuq, bizim özümüzün sərəncamızda olan 140 hektar yeri şumluyuq, pamuğa çıxıb. Bax, özünüz də görsünüz, bax, özü də öz əhmiyyət. Kiməsə, haradasa, Saatlı rayonundan... 150 hektar yerdir? Bəli, 140-150 hektar haradasa, 200 hektarın 140-150 hektarını zəbt edib və kanala alıb, kanal çəkib gözünü... Kim arendiyə verib buranı? Saatlı rayondan bir sahibkara deyir, arendiyə verib, pambıq əkdirir, icarəyə verib. Mənim devlətdən icarəyə götürmüşəm də, ikinci dəfə bu kimdir ki, mənim sərəncamım dolan torpağın başqa adama sərəncam, icarəyə verir, özü də dəfələrlə artıq qiymətə. Xayiş edirəm mən yenə. İndi bax, bizim deyib burada indi zəhmət sonrası, baxın, burada daş tökmüşük ki, yataq çəkib. Gedək oranda çəkib. Bəli. Bizim dəfələrlə o yataqlar, onların malının, qoynunun, ayağının altında... Bu daşı tökmüşsünüz? Bura daş tökmüşük ki, heyvanları... Qış yatağı üçün? Qış yatağı üçün, tikili tikək, özümüz yaşamaq üçün... Buradakı yataqınızı uçurublar? Bəli, uçurub, deyək yerində də ayrı... Kim uçurub onu? İsmi Atakişiyev, onun əlaltıları, qol çomaqları, nə bilim, dərslərin adam saxlayır əlin altında, bilmirəm. Burada dəfələrlə bizi döyüblər, gəlib burada qoymuşlar, bax burada biz yatağı dişək. Bax, daşı töymüşəm, 5 ildə imkan vermiş ki, yatağı dişək. İndi vaqonda yatırıq,
Heyvanımızı da setkiye yığmışıq. Karşıdan da kış gəlir. Gedək oranı da bir dəqiqə çəkək. Bəli. Bəli, biz bu özümüz bax bu vaqonda yaşayırıq, heyvanları da bura setkiyə yığırıq. Qabaqdan da qış gəlir. Bu indi qışda bu heyvanlar nə tər olacaq? İmkan vermir, daş döymüşük. Yataq tikə heyvanları yığmaq üçün bu adam. Bu kimə güvənir bilmirəm. Bu özü Atakişiyev ismi, Atakişioğlu və qardaşı Atakişiyev Kamil, Atakişioğlu. O da nüfuzlu bir adamdır deyir, ona güvənir, ona arxalanır. Çünki bu qanunları heçə sayan adamın yəqin ki arxasında çox güclü nüfuzlu bir adam var, kimdirsə məmurdur. Yəni indi bütün dövlət orqanlarına bu vaxta müraciət eləmişəm. Mən Daxili İşlər Nazirliyinə dəfələrlə müraciət eləmişəm. Respublika prokurorluğuna, İmişli rayon icra hakiminə, keçmiş icra hakimiyyəti Vilyam Hacıyevlən əl biri olub. Bax bu yer mənim, onun da köməkləri olub bu yeri mənim əlimdən almağında, zəbt eləməyində. Faktı ki bizim sərəncamımızda ola-ola biz bu torpaqdan istifadə eləyə bilmirik. İndi sizə kimə müraciət edirsiniz? Mən cənab prezidentimizə və çox hörmətli vitse prezident Mehriban xanıma müraciət edirəm. Xahiş edirəm ki, bu məmur haqqında bir ölçü götürülsün və bizim hüquqlarımızı bərpa olunmasında bir sahibkar kimi, bir veteran kimi, bir vətəndaş kimi bu adam haqqında bir ölçü götürülsün və biz torpaqlarımızdan istifadə eləməyimiz üçün bizə bir imkan yaradılsın, şərait yaradılsın. Bu adam imkan vermir.